Əsgər Liqa 32-ci dur. Günün daha bir maraqlı qarşılaşması. Orzobak komandası ilə İçəri Şəhər komandası qarşı-qarşıya gəlir. Günün gözlənilən maraqlı qarşılaşmalarından biridir. İki komandan start heyətinə nəzər yetirsək. Şəhər komandasında Asif, ondan üstə də Turqay, Fəttadaşov, Kamil daha sonra isə Adəm, digər tərəfdə isə digər tərəfdə isə Forzabak komandasının qapıda Adil, ondan ön üstə də Akşin, Kapitan Akşin, Talih Abdullah və Kamil ələ ki, bu etlə davam edir komandalar, dəyişiklik olduqca bəhs edəcəm. Adəm Talih Asif dəf etdi Səhrufət uzaqlaşır da Kapitan Akşin Talih geri ötürmək Kamil Mən oyunumda Turqay gəl Abdullah Ələ Rüfətdən Abdullah uzun ötürmə Uzaqlaşdırmışdı Talih və gol Kontrola komandası hesabı açıq Talih fərqləndi Hesab 1-0 olar Forzabak komandası 1 İçəri Şəhər komandası 0 Turqay Kamil mane oldu ona Adəm Hakim qapıdan zərbəni işarə edir Adəm Qapıdan Akşin Adəm Turqay Kamil Asif Kamil Uzun ötürmə Adəm Azim Oruç təqib edir ona Adəm bayda bozuntusu qeydə aldı Arxasında Adəm Canlı səhədini qura Zərbə canlı səhədini keçmədi Adəm Kamil Asif Uzun ötürmə Zərbə Kamil Azimovic zərbə Ötürməklə bənzəyirdi Heç kim toxuna bilmədi Ötürmədə Fəttadaşov Asif Adəm Kamil Zərbəsi geri dəqiqə alandı Adəm Kamil Tali Nazimovic Zərbək keçmədi Adəm Hüseyin Ali Kamildə Rüfət
Nasip. Uzun ötürme. Kamil'i karşıladı. Turgay. Kapı karşına. Çınar zərbəcə əhdi alınmadı. Kullanılmış istiqamətində Abdullah. Sizdə qaldı top. Adem. Orada Orza Bak komandasına dəyişiklik olur. Kapitan Akşenin yerinə Acı meydana daxil oldu. Azimoviç Abdullah. Yaxla. Hüseyin zərbə. Kamil Sanga. Gözəl, gözəl. Azı müdafiə qalış Amirli, hazır. Asif. Fəhət. Turqay. Qəşək Kamil gözəl. Axilə. Kamildən Adəm. Adəm. Zərbəsi dirəyə tuş gəldi. Azimoviç. Hüseyin kapı komandasına qazandırdı Turqay. Adəm. Hüseyin zərbəni işarə edib. Buradan zərbə olacaq. Acaq. Azimoviç, Tali, Asif dəf etdi təkrar zərbəsi, Asif də qaldı top, Asif, Tali, Kami, Allah çatdı topa, Ayağında saxlaya bilmədi. Azimoviç. Sözü alanda. Azimoviç. Azimoviç üzərməsi Asif. Turqay uzaqlaşdırdı. Üçü dəyişikliyi Çarşar komandasında Hüseyin yerinə Qasım artıq meydanda da Fəhd Kamil. Adəm. Üfəq. Əsində Kamil ayaq qoydu. Üfəq. Əsində dəqiqə alanda. Qapıdan zərbə. Adil, Akşin. Bunu ötürmə, Kamil ayaq qoydu. Bula, Kamil uzaqlaşdırdı.
Zimovic. 1 metre oraya araya girdi. Kamil. Kasap. Adem. Kamil. Rıfet. Turgay. Zerbe. Okursuz alanda. Adil. Çin oynadı. Kale. Çin. Nazimovic. Rıfet. Kamil. Nasıl gerideki galanda. Şin o siftef etti. Zərbə şansı vermədilər ona. Adəm. Siyaca Kırmızı keçmedi Aca Zerbe Orsuz alanda Asif uzun ötürme Adem Saklayabilmedi topu meydanda Fəhət Adəm Hacı Abdullah Uzun ötürmə Azimovic qasımda qaldı top Turqay Rıfət Adəm Turqay Qasımda Hacı Sin Asimovic. Maçın ötürmesinde kapıyı da Rakşi. Serdi ki yükseldi. 2-0 oldu. Hesabı 2-0 oldu. Forzala komandası 2. Çerşer komandası 0. Uzaklaştırdı Adem. Kamil. Adil. Hıca. Sente gibi drona. Kamil ayak koydu. Adem. Sip. Uzun ötürme. Üçer kapçıda kaldı top. Kasım karşıladı. Turgay.
Hüseyin. Hüseyin eline değdi. Dola. Samadi. Turgay. Adem. Teşekkür etmedi. Asım topu rakibinden aldı. Zərbəsi Yasin. Son zərbə olacaq. Adəmin qüvvətli zərbəsi. Təkrar zərbə. Və qol. Turqay fərqləndi. Bilinir. Hesab 2-1 olur. Orza Bakı komandası 2. Zəhşəhər komandası 1. Qayfətləndi. Kamil. Rüfət. Künsən zərbə. Başla zərbə Turqayda. Sus alanda. Azimovic. Azimovic. Azimovic fərqləndi. Elden 2 yüksəri. Hesab 3-1 olar. Çərşər komandası 1, Forzabak komandası 3. Uzun ötürmə. 7 dəqiqdir. Qapıdan zərbə olacaq Asif. Turqay. Adəm. Rüfət. Qapı qarşısına Turqay. Çıxa bilmədi topa. İstədiyi kimi məhz ona görə toxunuş edə bilmədi. Son anda bir toxunuş etmişdi, amma o da qeyri dəqiq idi. Abdullah. Açıldı. Dali, za. Dola. Dola zərbəsi Asif. Hüseyin zərbə.
Akşe, Akşe. Hakem birincisini bitirdi. Bir neçə dəqiqəlik fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. İkincisi başlayır. Oyun qaldığı yerdən davam edir. Nəzərə salırım ki, hesab 3-1 də Forza Bak komandası 3-1 hesabı ilə öndədir. Çərşəhər komandası qarşısında. Neçədən maraqlı qarşılaşmanın ikisəsinə şahid olduq. Zimovic, Adem təqib edir ona, iki rəqibin arasına çıxmağa bacardı, Hacı, kapı qarşısına Qasım aya qoydu, Eşid, Eşin uzun ötürmə, Qasım qarşıladı, Zimovicin zərbəsi uğursuz alanında, bu arada oyuncu dəyişikliyi İçərişəhər komandasında Turqayın yerinə kapitan Hüseyin meydana daxil olar. Sən Asif Özəl planşonla yadda qaldı İki gözəl hərəkət izlədi Zimovic, zərbəsi Asif, üçüncüsünə zərbə olacaq. Qapıya keçmədi. Hüseyin Adil Abdullah Azimovic'in zərbəsi Asif Hüseyin Adem Adem'in zərbəsində Abdullah Qasım Asifin ötürməsi yanlaşı alanda Hüseyin
zərbəsi keçmədi. Adil də qaldı top. Adəm. Yerdə qaldı Adəm. Kamil qaydanı pozmuşdu. Cərimə zərbəsi olacaq. Zərbə Asif. Qap qarşına ötürmə isə Asifdə qaldı top. Uzun ötürmə. Adəmə doğru. Acı qarşıladı. Nəsə. Fəth Kamil itələmişdi artıq Nazimovic. Zərbə qapı Asif. Abdullah. Asif keçid vermədi, Künsun zərbə. Künün zərbəsi Asif, təkrar zərbə Nazimovicdən uğursuz alanda. Hüseyin. Tüfət, Hüseyin. Keçi Abdullah bu zərbə pis alanda. Adəm o qarşısına keçmədi ötürmə. Açın dayı ki Osmaya qoymuşdu ötürmə. Kamil davam desə Asifdə qaldı top. Adəm, Rüfət. Durması. Biri dəqiq alanda. Dula. Təkrar zərbə üçün çərçivə düşmək mümkün olmadı. Hüseyin. Abdullah. Nazimovic. Zərbə qapıya Asif. Hüseyin də qaldı top. Arxa başqa. Hüseyin və qol. Hüseyinin kapitanın zərbəsində fərq bir indi. Hesabı 2 olar. Səhər komandası 2, Forzabak komandası 3. Adəm, Hüseyin. Ara pasar, Rüfət. Adil dəf etdi. Aca. Keçid vermədi rəqibinə. Tali. Aca. Yürə ötürmə. Akşin. Tali. Görcün ağa. Nazimovic. Zərbə mövqəyi axtarırdı. Alamadı Adəm. Hüseyin. Hüseyin. Ölmə istəyə. Adəmin görüşündə qaldı. Hüseyin.
Hadi. Töle. Hacı. Abdullah. Abdullah. Kafa tırna tuşu elde serbe. Yasap. Hüseyin. Rapasa. Turgay. Bilmedi. Hakim Kürsən zərbəni işarə edir. Çəz, çəz. Süt. Süt keçmədi. Hakim Qasımı sarıbəri bir cəzalandırdı. Turgay. Şiir. Serbestinde top. Asfaltı direğin yanına meydana terk etti. Hadza. Uzun ötürme. Götürməsi Adəm. Səndə bilmədi. Yaxşı. Asif ayaq qoydu. Kamil. Adəm. Düşüncəsi gerisində qaldı. Hacı. Tali. Hacı. Abdullah doğru Abdullah. Asım təqib edir ona. Hüseyin. Hüseyin zərb olacaq. Anzimovic uzaqlaşdır da. Adəm. Asimovic yaxşı rələdi. Zərbəsi Asif. Kimsən zərbə olacaq. Şi. Mani oldular ona. Tamam ötürməsi Adəm oraya girdi.
Tali. Kamil ayak koydu. Serbatullah Adana. Gerideki Galanda. Hüseyin. Adem. Adem götürmesi geçmedi. Kamil. Hüseyin. Abdullah. Abi sakla bilmedi ayağında. Adem. Hüseyin. Kamil. Tali. Serbe direğe tuş geldi. Adem. Birisinde kaldı top. Kamil. Tali. Tali'nin serbesi uğursuz alanda. Nazimovic. Şente gibi drona. Adem. Zerbesini Adem olsa meydana terk eder. Adem. Yedi deyik bir zerbe. Çerçeve erişime mümkün olmadı. Adil uzun ötürme. Abdullah. Kamil takip edir onu. Kapı karşısına Rüfet. Kamil. Şin. Abdullah. Siyah uzun ötürmeye işsin. Kapas isteği geçmedi Rüfet. Siyah. Tali. Tali. Siyah'ın da kaldı top. Siyah. Kapı karşısına Kamil'e Kamil'den Künsü'den zerbe olacak. Adem zerbesinde Akşin. Hüseyin ve gol. Adem'in ötürmesinde kapitan double etti. Sonradan dahil olmuştu karşılaşmaya. Beraberliği getirdi komandasına. Sağ. Üçüsü olur. Orzabak komandası 3. Serişer komandası 3. Şundan uzun ötürme. Taymağı, taymağı götüren taraf. Serşer komandosu olar. Künsen zerbe olacak. Adem'e bak. Adem ve gol.
götürməsin Adem Çərşər komandası geri dönüş edir. Yığışmış bir nəfər. 3-1 öndə idi. Forza komandası Çərşər komandası önə keçir. Hesab 4-3 olur. Çərşər komandası 4, Forza Baku komandası 3. Mirsit. Elə qaldı top. Tali Qasım araya girdi. Hüseyin. Zərbəsi geri dəqiq qalanda. Akşi keçir rəqibini. Asif qapısını tərbiq edərək topu meydandan çıxardı. Adəm Hüseyin qapı qarşısına və qol Hüseyinin ötürməsində. Çərşər komandası artıq tərbikə yüksəldi. Hesab 5-3 oldu. Çərşər komandası 5, Forza Baku komandası 3. Hacı Hüseyin mani olur dana. Kümsən zərbə. Tolun zərbəsi Qasım Cüsəsi və zərbəni qarşı kəsi. Dil Tali Zimovic, Tali, Asif. Keçid vermədi rəqiblərinə. Asif uzaqlaşdırdı. Acı. Zimovic. Zərbəsində Asif. Adem birbaşa qapı və qol. Qapıcının ön hissədə olmağından istifadə etdi. O topu qapıya göndərdi. Adil uzansa da çata bilmədi topa. Və bu son qol oldu qarşılaşmada. Gözəl bir geri dönüş izlədik. 3-1 hesabı ilə Forza Baku komandası 3 öndə idi. Çərşər komandası 6-3 hesabı ilə qalib gəlir. Hər iki komanda növbəti oyunlarda uğurlar arzu edirik.